bərabər də. Hamsan dostlar, Şeyn Şərifzadə kanalına hamınız xoş gəlmisiniz. Bu günnən sizlere bərabər yenə də mən varam. Şeyn. Bu günnən sizlere bərabər izləyicilərimizin suallarını, yəni cavablandıracağıq. Yəni şərhlərdə yazdıkları sualları cavablandıracağıq. Və mən sizdən bir yəni xahişim var. Kanalı abunə ol, like atın. Və gəlin keçək videomuza. Burda şeylərdə yazmışam, vərəqdə yazmışam izləyicilərimizin suallarını. Gəlin başlayaq oxumağa. YouTube-a niyə başladın? Zəhra Şərifli yazıb. YouTube-a başladım. Çox şeyim var idi da, necə digərlə çox marağım var idi, çox istəyim var idi. Ocaq başladım izləyicilərimi sevindirəm, çox belə istəyim var idi, onun üçün də başladım YouTube-a. İzləyicilərimi sevindirəm, xoş videolar çəkim, xoşum gəlirdi, yəni onun üçün. Məqsədim o idi, yəni. Sevgirim var, Fatma Babayevə yazıb. Xeyr, sevgirim yoxdur və olmayacaq da. Yəni necə deyim də, bəki gələcəkdə inşallah. İndi mənim o yaşım deyil ki, sevgirim olsun. Yoxdur. Sualım ya qərharmıdır? Neçə yaşım var? Tahir yazıb. 13 yaşım var. Всё, bu qədər. Əbəlfaz sənin nəyindir? Zehra Şərifli yazır bunda. Yəni də Əbərfəz mənim dostum, ən sevdiyim dostumdur yəni. Olan əvvəllər videolar çəkirdim, amma indi ayırmışıq da bizə. Ən böyük məqsədim. Ən böyük məqsədim 100 min olmaqdır. İnşallah 1000 olaq birinci, sonra ikinci 100 min olmaqdır. İnşallah 1000 olandan sonra canlı yayın açacam. Sizdən xahişim kanala bu videonu bəyənin. 1000 olaq. Əbəlfəz olan əvvəlki kanalımı niyə sildin? Zəhra Şərf yazıb. Əbəlfəz olan əvvəlki kanalımı açıqlamamışdım. Yəni heç açıqlamamışam. İndi də yəni, açılayacam bunu ki. Əbəlfəzlə burada oturmuşduq. Davələdi ki, adı nədir onun? YouTube-dan güyə indi biz pul qazansaydıq. Davələdi ki, "Yox, bu sənin olacaq. Mən indi mənim üçün qazanmıram." O dedi, "Mən də şey pul üçün şey eləmirəm." Dava düşdü. Davələdi, dedim bütün videoları silirəm. Tüm videoları başladım silməyə. O bax yazış başladı, kanalın adını yazmağa Əbərfəz Qarabağlı, mən dəyişdim yazım, senin şərəfinə. Elə -el -el kanal sildi, yəni qutardı kanal çıxdı, getdi. Amma bilmirəm, Əbərfəzim batçı desən, kanalı yenə də Əbərfəz və Hüseyn adlı. Sonra o kanalın Gmail-ı da hamısı yaddan çıxdı. Sonra çıxdı, getdi. 6-cı e, sual. Neçə abunəçi, neçə abunəçi istəyirdin kanalına? Kan neçə abunəçi istəyirdin kanalında? Bu ya şərtdə belə yazıblar. Mən də onun üçün bura yazdım. Nəسابu nə istəyir din kanalımda. Kanalımda nəسابu nə istəyirsən. İnşallah 1000 olaq, sonra baxarıq da görək nəçə istəyirik. Bunu da Tahir yazıb. Tahir, indi görək nəçə olacağıq da. 1000 olaq, sonra inşallah 5000, 10000, 20000, 30000, 100000 inşallah. Eee, canlıda hər şey Doğurdandır. Canlıda bəli, canlıda, yəni Əbəlfəzə sanlız demək olmaz, premyera demək olar. Yəni çəkdiyimiz videonu sonra paylaşdıq, premyera. Hər o doğurdun. Yəni Əbəlfəzə neçə doğurdun da xəbəri yox idi. Əbəlfəz bizə gəlirdi. Mən dedim ki, onunla yalanın. Gəl video çəkəmə, başqa video. Mən kameranı izlətdim və onunla başlanıb video çəkməyə. Onunla video çəkəndən sonra adını da onun şıqırdım ona. <laughs> Şill elədim ona, heç xəbəri də yox idi ən zəhlən getdiyin insan Eldar Qadirov yazıb bunu ən zəhlən getdiyin insan ən zəhləm getdiyim insan ən zəhləm getdiyim insan <laughs> ən zəhləm getdiyin insan heç kim əvvəllər BFS-nə zəhləm gətirir, mən zəhləm gətmirəm hmm. ən çox nə maşını xoşlayırsan? ən çox Bugatti maşını xoşlayıram, qəşəng maşındır. Əvvəl şey Ford xoşlayırdım. Ford maşınını yəni İndi amma bu qadın xoşlanıb, xoşum gəlir avtomobildən. Ən çox nə maşını istəyir? Ən çox nə maşını xoşlayırsan? A bu sual oxuduq də ordan. <laughs> Çəkmişəm mən. İzləyicilər nə? İzləyicilərin izləyiciləri çox istəyirsən. Son sualımızdır bu. İzləyicilərin bəli, çox istəyirəm. İzləyicilərim şaxsan dünyalar qədər çox istəyirəm. İzləyicilərim məncə dəyəri əhəmiylidir, yəni izlədirəm də ordan da çox istəyirəm. Və bu da son Aa, bir dənə də sualımız var. İzləyicilər niyə istəyirsən? Bunu da Fatimə kim yazıb? Fatimə Babayev yazıb. Mm, Fatimə Babayevə yazıb. Nə bilim. İzləyirəm də ya. <laughs> Onda deyəcəm niyə istəyirəm. Mən də istəyirəm <laughs> izlədiyə. Dilim çaşdıma. Sevgilim var. Bunu da Zəhra Şərifli yazıb. Mmm, sevgilim dedim də, yəni açıqladım. Yox, yoxdur, olmayacaq da. Və so, sallahımız elə yəni bu qədə idi, yəni. Və videomuz bitdi. Sizdən xahişim kanala abunə ol, video like atın. Sağ olun dostlar, sağlam qalmaq öpyrəm hamını. Bye bye.